Hörmətli vətəndaşlıq, qarqınlıq siyənə davam et. Bugün hava suvaq vətəndaşı. Bayınlıb Avropa İttifaq və baş İttifaqlaşlar bilən cüngu məsələsi doğrusuna. Həm qarlışqa azdını şirkirək, azasıq nokta. Bugün çiz dağa, 2022-ci il 4-cü ayının 27-ci günü. Dövlət işlər katibi Antony Blinken cavabən mündaq görsətdi. Senator Holland, Ben Holland'ın suala qarda dövlət işlər katibi Antony Blinken cavabı mündaq görsətdi. Avropa İttifaqı rəhbərləri və cüngunun rəisi Xi Jinping ilə yəqində ötküzülgən yuqur dərdiliklə söhbəti cünguğa faydasız oldu. 4-cü ayının 1-ci günü ötküzgən cüngu Avropa yuqur dərdiliklə söhbəti. Çünki Avropanın cüngunun qumallanışı barğansırı çön qarlışıqı başladı. Cüngu dəl hazır Rusiyanın Ukraynaya təcavüz qılışı tamaşa görüş pozisiyası tutqallığı üçün bununla bədəl tüləvatıdır. Cüngunu Rusiya tərəfdə meydan tutqallığını sözlü meylə qoyaylı. Buna cüngu oyunun işqi tigişli qamıldır. Dövlət işlər katıbı Antony Blinken mündaq görsətdi. Mən mündaq hesablayman. Cüngu dəl hazır başqa dövlətlərlə bolğan münasibətlərdə bolubmu? Avropa İttifaqla bolğan münasibətlərdə bu noxtunu görüb yetdi. Tayvanga yardım berish ki məxsus diqqət qılımızda görsətdi dövlət işlər katibi Antony Blinken. Rusiyanın Ukrayna təcavüz qılıb kirgənlikiga 2 aydın açdı. Təhlilçilər bunda hesabladı. Cüngu Ukrayna uruşudun təcrübəsi vaqlanı yəkülləb Tayvanga hücum qılışqa təyyarlıq qılıb atıdı. İşki partiya mənsubları əbdinin 2-ci günü Kimaz Palatası dört güzülgən qohluq bir iş yığında Tayvan duç gəlgən cüngunun hərbi təhdidigə diqqət qılınallığını görsətdi. Diqqət qılınallığını görsətdi. Bildirişdi, diqqət qılınallığını bildirişdi. Senator Jim Rich ənsirəb bundaq görsətdi. Biz Ukraynanın bir xətərlik yardım bir iş keçib qaldıq. Biz əmdə Tayvan məsələsində oxşaş xatalıq sadır qılmaslığımız lazım. Yardım bir iş keçdən avval təyyarlın işimiz gərək. Dövlət məclisi davamlı Tayvan məsələsində fikir qıladığan senator Jim Rich, dövlət işlər katibi Antony Blinken'e müraciət qılıb mündaq dedi. Tayvanga hərbi qural yaraq sətib bir işin tezlidir. Tayvanı naid tez hərbi qural yaraq və üskünləgi iqi qılış Tayvanın bir xətərlik qoldunuş iqtidarını Östürüşümüz girək. Senator Pop Menendez qoğluq bir iş yığını da mündaq görsətdi. Əgər cüngu Tayvanı qolqa kəltürdüğən bolsa, ondaqda dünya boyunca 90% yerin ötküzgüç texnikisini kontrol qılıb olğan bulub. Ondaqda dünya qiyin əhvalı düşüb qalıdı, deyə görsətdi senator Bob Menendez. Dövlət işlər katibi Antony Blinken bu ənsirəşləri doğru deyə qıraydığanlığını bildirdi. Dövlət işlər katibi Amerika Dövlət işlər katibi Antony Blinken Amerika cüngu bilən Solomon taqım arallarının bexətərlik həmkarlıq tərəqiyyatı davamlıq diqqət qılır deyə görsədi. Qohluq bir iş yığındı senator Mitt Romney cüngu bilən Solomon taqım aralları imzalanan bexətərlik həmkarlıq kilişimidin ən sürəyliqallıqını bildirdi. Solomon taqım arlı bu arallı Tinç Okeanda Avustraliyanın şərqiqi doğru kilidir ki, vətəndaş. Məsələn, Solomon arlıdı cüngu hərbi bazı qurduğan bolsa, bu hərbi bazının uçub çıxan ayrıplan bir saat içində Avustraliyanın Milborin şəhərigə yetib gələlidir ki, əlbəttə ona Avustraliya maqul deməkdir də, düşmən də bəqənə qəlib gəlməkdir də, vətəndaş.
Şuna en sırayla Allah'ın bildirdi. Devlet iştakatı Antony Blinken Amerika Devlet Mehkemesi'nden Solomon takım araları yok kurdarcılık vekille ümüge evet kelligini ve Solomon takım araları dövüldü de baş elçana kurduk Allah'ını şeriyle öttü. Hazır kısı baş elçi yok kendisi de. Amerika 9. ayda Solomon takım araları yok kurdarcılık rehberleri bilen söhbət özgüzüb bir xətərlik məsələsini sözləşdilər.